Vergilərin sayından və istismar şəraitindən asılı olmayaraq, avtomobilinizdə yaranan istənilən nasazlığı biz aradan qaldırmağa hazırıq. Ən müasir texniki tələblərə cavab verən Baskaza şousuyla bir dalğada ol. Arazı 103.3 FM-də avtomobilindəki problemləri peşəkar ustalarımızın köməyi ilə həll et. Hər axşam saat 16-da Baskaza şousunda. Şu bax. Tanış gəlirsən, hə? Yaxşı bax. Bax, buna görə mənə atıb getdiniz, hə? Sən bunu bilirdin. Bax, ona görə sizə deyirdim ki, ananız ölüb. Ona görə onu silmişdim həyatımızdan. Bəs niyə məndən gizlədirdin bunu? Siz pis olmayasız deyə sizdən gizlədirdim. Bahar bilirdi bunu. Bilirdi. Amma onun da başını yedi. Onu da inandırdı. Bax, ona görə mən bu şəkilləri çıxardım ortalığa. Salam, xoş gəlmiş. Salam. Buyurun, keçin. Sizə ən
yaxşı yerlərimizdən birini məsləhət görürəm. Çox sağ olun. Mən bir adam gözləyirəm. Bir adam? Buyurun, burada da əyləşib gözləyə bilərsiniz. Bahar. Xoş gəldin, sən nə əcəb səndən? Sağ ol. İlkin yoxdur. İlkin bayaq həyətə düşdü. Gedin, baxım, çağırım onu. Nəsə olub? Yox, narahat olma. Problem zaten heç nə yoxdur? Yox, yoxdur. Özün necəsən, yaxşısan? Yaxşıyam, sən necəsən? Mən də şükür, yaxşıyam. Dedilər ki, getdi arasam, o birazdan gələcək. Yaxşı, onda mən gedim. Sağ ol. Özünə yaxşı bax. Bu kimdi? İlkini haradan tanıyır? İlkin batsıd da. Nadir. Səndən söz soruşdum. O dərmanlar nə üçün? Bu nə? Nə dərmanıdır? Dərmandır. Nadir, mən dərman olduğunu bilirəm. Nə üçündür deyirəm. Amma belə daha bundan sonra ehtiyac yoxdur. İçməyimə. Çünki nə dərman olduğunu bilirəm. Bilirsən. Həkimdən öyrəndim. Ləman, mən sənə görə istəmirdim, uşağımız olsun. Dördan, niyə? Mən sənin üçün kiməm? Hən nəyəm mən sənin üçün? Ləman, ona sözdür. Sən mənim həyat yoldaşımsan. Nadir, sən mənə həyat yoldaşı kimi baxsaydın, ailə olmağımızı istəyərdin. İstəyərdin ki, uşağımız olsun. Ləman, istəyirəm. Amma olmaz. Düz deyirsən, olmaz. Mən sənin uşağın anası ola bilmərəm. Lazım olar. Ləman! Bugün doğulduğum gündür. Yığacam sizi başıma. Doğru deyil, sən ad günün nə vaxtdır? Gəl, qaqaş. Gəl, sən də bizə kömək elə. Nə yaxşı gəldin, ayır ki. Qaqaş, anam deyir ki, bugün yeməkləri anam pişirəcək. Uşaq vaxtı siz onun yeməklərini xoşlayırmışsınız. Ana, sən yalan danışmısan. İlkin. Sualı mən verdim. Yalan danışmısan? İlkin, qışqırma da. Atam yenə sənə nəsə deyib. Sən səbirli ol, oğlum. De görüm, nə olub?
kimdi? Bu kimdi? İndi ne diyeceksen Nadir? Hayatında boşluk olduğu için evlendim benden. Ya dul kalmaktan korktuğun için? Laman, ben seni sevdiğim için evlendim seninle. Nadir, ben size yalan danışma. Laman, ben korkuram. Başa düşmene ne olur? Ben hoşbaxtlığımı seni itirmekten korkuram. Ben bir defa itirmişim. Ben seni itirebilmem, itirsem yaşayabilmem. Başa düşürsen ha? Ben sen başa düşürüm. Sen ben Övşen anasını yitirmişsin. Ama Nadir başa düş. Herkesin başına aynı şeyler gelmiyor. Birden geldi. Onda nece olar Laman? Laman sen hastasın. Ben risk edebilmem. Sen yitirmeyi istemiyorum. Sen olmayandan sonra o uşağı bana lazım değil. Ne olur bana başa düş. Kimize de vakt lazım Levan. Qaqaş, ne olar telefon zəngimə cevap ver. Xahiş edirəm, çok narahatam. Heç olmasa səsi və eşidim. Cevap vermir. Cevap vermir, yox. Çok narahatam. Qorxuram bir şey eləyər özünə. Bəlkə sən zəng vurasan, cevap verər. Yox, ufu, mən... Mən eləyə bilmərəm, bağışda. Amma xahiş edirəm, sən onun yanında ol. Çingiz'e göre narahat olursun. Yok. Ofa sohbeti açtı. O senin hayat yoldaşındı kızım. Ona göre narahat da olabilirsin. Burada pis bir şey yoktu. Bu senin yüreğinin güzelliğiydi. Bir de ki bilmiyor olmaz belki fikrin değişecek.
Yox ata, elə şey ola bilməz. Demirəm ki, elə olacaq. Amma ola da bilər. Sən indi dəqiq qərar verə bilməzsən. Çünki yaran təzədir. Biraz vaxt lazımdır. Ola da bilər indiki fikrində qalasan, deyəsən ki, qayıtmıram. Ata, birdən elə şey olsa sən... Sən mənə başa düşərsən. Arxamda dayanarsan. Mən qapıdan girəndə dedim, ən ağır yükdür. Amma sən nəzərdə tutmurdum. Qızım, mənə yük yox, xoşbəxtlikdir. Mən sənə nə get deyə bilərəm, nə də qal. Mən dediyim odur ki, hissi başdan qərar vermə. Sonra nə qərara gəlsən, atan sənin arxandadır. Çox sağ ol, ata. Bir gün gələr həsrətin sonu, görərsən ey. Vallahi elə şey olmayıb. Yalan deyiblər sənə. Niyə demədin? Niyə aldatdın bizi? Mən sizə yalan danışmamışam. Mən sizi aldatmamışam. Yalan danışmamışsan? O şəkillər nədir bəs? Yalandı, yalandı hamısı. Vallahi elə şey olmayıb. Yalan. Eşdirsən, ifrat eləyirik sənə. Eşdirsən? Getməyin. And içirəm sizə. İlkin, hər şey sizə danışacağım. Çək, hey çək. Gəlmə bizim dalımıza. Kaş, kaş səni hiç tanımayaydın. Kaş gelmeyeydin, kaş ölmüş olaydın. Yok, ilkin her şey göründüğü gibi değil. Bura bak, bir de bizim dağımızdan gelmirsen, nifrat edirim sana. Soktun başımızı yere. Yok, olmayayım böyle şey, al bizden bir şey, ol. Ləma, şirkətə gedirsən? Yox, biraz hava almağa çıxacam, fikrim dağılsın. Mən elə bilirdim ki, Nadirlə sənin aranda heç bir problem yoxdur. Əslində, yox idi. Amma Nadir son vaxtlar mənə qarşı çox böyük səhv elədi. Neyniyib ki? Mənə gizli-gizli dərman verirmiş. Şəfqa xala, siz bunu bilirdiniz? Bilirdiniz heç hansı səbəbə görə dərmanları verir mənə? Yox. Niyə görə? Heç bilmirəm, bunu necə deyim, adam da utanır. Deyib, yox, dey. Deyəcəm, amma xaş edirəm. Üzdülə kim başa düşməyin. İstəmirmiş ki, uşağımız olsun. Özü etiraf elədi. Özü etiraf elədi, sən, mən yaxşı işidirəm, düz başa düşdüm. Mən Şəfqə xala düz başa düşdüz. Deyir ki, mənə görə narahatdır. Günəli bir dəfə itirib deyə daha mənə itirmək istəmir, ürəyim xəstə olduğuna görə qorxur. Qızım, heç ağlıma gəlməzdi ki, Nadir belə bir iş eləsin.
belə fikirləşsin. Mənim də aklıma gəlməzdi. Mən də sizin kimi heç şübhələnməmişəm. Qızım, mən oğlumu yaxşı tanıyıram. O səni çox istədikdən belə eləyib. Bunun başqa səbəbi ola bilməz. Şəfqə xala, bəs mənə niyə deməyib? Yəqin ki, səni itirməkdən qorub. Çünki o itirməyin nə olduğunu yaxşı bilir. Şəfqə xala, bəs mən? Mənə heç fikirləşmir. Fikirləşir. Elə ona görə belə eləyib də qızım. Bəs o fikirləşmirdi ki, mən bunları biləndə o yenə məni itirə bilər? Qızım, mən oğlumu çox yaxşı başa düşürəm. Çalış ki, sən də onu başa düş. O səni çox istədikdən belə eləyib, inan mənə. Kimdir? Siz? Salam ata. Ata. Biz səhv elədik. Özləmir zaman, ey gedir yaman. Salaq ya da necə xətə bağışlar. Bizi sevən, bizi çox istəyən, bizim qədrimizi bilən insanın qədrini bilmədik. Hətta biz nankoruq. Ən böyük haqsızlığı da mən elədim. Sənə elə sözlər dedim, elə yaraladım ki, ürəyi və indi fikirləşəndə utanıram. Bizi fikirləşdin, utandın. Heç nə demədin, gizlətdin, amma yalan utanmadan yenə yalan dedi. İnandırdı. Ata, bizim gözümüzü açdığın üçün çox sağ ol. Bizi bağışlaya bilərsən. Sən məni bağladın bu yerə. Sevməyə ilah, sən mənə yol
Nisan. Gel buraya. Gel otur gör. Ay. Ay. Aha. Aa. Revan. Ay Revan. Tez hele buraya gel. Merhaba. Ay. Ne oldu? Ay. Diyorsan uşağı gelir. Ne? Ay. Nece? Ay. Şey, Humay. Gel. Neyin maşını getireyim? Yok. Götür ona parayı maşına. Humay kalk gider. Dur. Korkmuyorsun. Yakışıyorum. Yakışı değilsin axı. Ay Humay belki gider hekime. Ay Humay. Ophelia. Hiç değişmemişsin. Ne güzel. Neynirsen sen bana bu ara. Tesadüf. Demek istiyordum ama maraqlandım burada işdirsən. Çoxdan görmək istirdim səni. Hə, rejissoram. Yaxşı da görmüşüm. Rejissor? Yəqin ki tanıyan hamı deyir ki, Ophelia mənə bir dənə qəşəng rol ver oynayım. Bacarım da bacarmayan. Demədən. Bəlkə mən də çəkilim. Olar, olar. Necəsən, neynirsən, işin gücün? Əsas sənsən, Afeli, sən neynirsən, neynirsən. Eşitdim, evlənmirsən. Hə, evləndim. Allah xoşbəxt eləsin. Çox sağ ol, çox sağ ol. Afeli, gəlin. Ah, gəlin, sizi tanış eləyim. Ramin bu mənim həyat yoldaşım Rəşiddir. Ramin. Ramin mənim məktəb yoldaşım. Bayaqçı tanışlardandır Rəşiddə. Yox. Bizim tanışdıq demişkən, tanışdığımız yadıma gəlir Afeliya. Heç yadımdan çıxar. Məktəbdə gedirəm dəhlizinə, bir də görürəm balaca bir qız ağlayır orada. Riyaziyyat idi. Məsələ həll eləyə bilməmişdim, amma mən kömək eləmişdim sənə. Hə, yox, amma da ağlamırdım. Ağlamaq deməyə, amma gözlər dolmuşdu, kövrəlmişdi. Amma öz aramızda məsələni necə həll elədim? Dayı üç sinif məndən yuxarı idi, necə həll eləmişsin? Var ardasa. Deyirəm, bəlkə bu məktəb xatirələri qurtardısa, biz keçərdik içəri. Məşq edirik. Təbii ki, buyur. Gedək. Sağ ol, görüşərik. Yaxşı yox, kızım. Bax, özündə müğayyət ol, yaxşı? Yaxşı, çox sağ ol, Şəfqə xala, hər şeyə görə. Gözləyəcəm, deyirəm. Yaxşı. Əssalam, gedək. Mən ləmanı yola salıb gələrəm. Yaxşı ol. Ana, Ləman yenə hara getdi? Bilgəyə, ürəyinə görə sanatoriya müalicəyə getdi. Hə, lap yaxşı. Yaxşı, bəs sən özün necəsən? Yaxşısan? Nə bilim, belə də. Nə yalan deyim, elə... Ay, Çingizi düşünürəm. Nə bilim, onun mənə elədiklərini düşünürəm. Niyə fikirləşib özünü üzürsən? Bu fikirlərlə özünü incidirsən? Niyəyim, ayana? Necə fikirləşməyim? Gör, aradan nə qədər vaxt keçib, neçə aylar keçib, amma hələ də xəbər yoxdur ondan. Zümrüdüm, əgər bu adam öz səhvini başa düşmürsə, sən də heç onu fikirləşmə. Yaxşı? Nə bilim, ayana? Amma doğrudan da səhvisini başa düşməyib. Yəni, başa düşsəydə heç vaxt belə eləməzdi. Yəqin ki, məni sevməyib. Çünki sevsəydi, heç vaxt mənə indirməzdi.
Çağ ver oradan. Ele bildim Oğuz'du. Problem yoktu bıçağıdı da. Çok sağ ol. Bunlar ne inir? Tamriz ahır ki ilkini bıçağlayacak. Sen hele bıçağı mene tuşlayıp yanacaksın ha? Tamriz, özür istedim. Geciktim. Devam edebilirim. Onsuz da bitirdim. Sen ben buraya niye çağırmışım? Aylardır boş boş veylenirsen. Ne eləməliydim ki? Gördüm danışırlar, gəldim girdim araya da. Daha artıq ne eləməlisən? Eğer indi danışırlarsa, deməli şərait yaranan kimi bir də danışacaqlar. Ne eləməyimi istəyirsən? De eləyim. Mən heç nə bilmirəm. Sən onları ayırmalısan. Ayır onları, başa düşürsən, ayır. Mənim ağlıma nəsə gəlmir. Ne inersen sen? Bu ne haldı? Bilmirəm Ofeliya. Neçə vaxtı şirkətə gəlmirdin, Aysel ilə danışdım. Heç nə maraqlı deyil. Mənə isə sən maraqlısan, Çingiz. Olmaz belə. Ofeliya. Bu vəziyyətdən məndən nə istəyirsən? İstəyirəm ki, bu vəziyyətdən çıxasan, Çingiz. Səhv yoldasan, səhv yoldasan, başa düşürsən. Bu yolu mən seçməmişəm. Amma yolu dəyişə bilərsən. Get bir güzgüdə bax özü və nə haldasan. Olmaz belə, ay Çingiz. Nə fərqi var? Təkəm. Ayağa qal, möhkəm ol, ailəvi qaytar. Hansı ailə? Ailə qalıb. Mən atıb gedən ailəni deyirsən. Mən səhv elədim. Eləməməliydim. Amma o da məni tək qoyub getmək üçün fürsət axtarırmış. Çaydı demişəm ailəsinə. Xəbər yoxdur da. Şəfqə gəlmişdi bir-iki dəfə, ondan sonra heç keçimdə xəbər olmadı. Bilmirəm də bir şey fikirləşmək lazımdır. Haradaydın? Çingiz'in yanında. Ne olup necek ki? Niye soruşursan? Heşne.
Rəşid, nə olub sənə? Niyə mənə sifət edirsən? Bayaq elədiyin hərəkət xoşuma gəlmədi. Mən bayaq nə hərəkət elədim ki? O oğlan, dostum. Ofelə, birinci və axırıncı dəfə deyirəm. Bir də səni oğlan dostlarından görüşməyi görməyəm. Hala, nə olub? Tomris, bacı. Mən səndən yaşda balaca olsam da sənə bir məsləhət vermək istəyirəm. Nə məsləhət? Düzdür, sən məndən yaşda böyüksən, daha təcrübəlisən. Amma hadisələri kənardan görmürsən, çünki hadisələrin içindəsən. Başa düşmürəm, Ayla. Açıq danış görüm, nə demək istəyirsən? Sən ilkini özünə qaytarmaq istəyirsən? Bilmirəm. Əvvəl elədiklərinə görə çox əsəbiydim ona. Amma indi düşünürəm, bəlkə yaxşı niyyət eləyib. Məsələn, mənə görə. Düzdür, o variant da ola bilər. Bilirsən, Ayla, sən onu tanımırdın. Mən tanıyırdım. Özüm də başa düşmürəm ki, niyə birincidən pis fikirə düşdüm bu haqda. Tomris, indi əgər onu qaytarmaq istəyirsənsə, sevgisindən əmin olmaq istəyirsənsə, sənə yaxşı bir variant deyəcəm. Nə variant? Oğuzla sevgili ol. Qoy kimi itirdiyinin dəyərini bilsin. Nə var? Niyə gəlmirsən? Zümrünlə danışmağa gəlmişəm. Çox nahaq yerə. Zümr dedi yadıma düşdü. Bu neçə aydı hardaydın? Şəfqə xala. Zümrdün sənin kimi yoldaşa ehtiyacı yoxdur. Biz artıq 12 gündür də evliyik. Da. Məndən əvvəl həyatında kimsə olub. Xoş qədəmin verişinə bir Rus qızı çıxmışdı. Bir, mən Bəxtiyarı axtarıram. Nadia. Camadın 1 milyon kişisi gəzi bu səhətdə. Heç kimizi biri çıxmadı bilə mən. İstəmirdin, Rus etdəşi qızlar mənim bazımdır. O Bəxtiyar haranın xiyarıdır ki, 9 qardaşın bir bacısını vurub xəstəxanalıq edib. Nadir, siz 9 qardaşsınız. Kantovka, nə vaxta kim mən bura gəlib gedəcəm, hə? Bugün mən mağazımın 9-cu qardaşı türmədən çıxır. Ama hələ qulaq kəsən, aynını yaxşı tanımıram. Neynirsən sən? Vəziyyət Rusca be. Vəziyyət Rusca. 7 Martdan kinoteatrlarda. Şəkər, balandır. Ben bunu giyindirim, ben bunu giyindirim. Ay, sağ ol, gör bunu da giyindirək. Yaxımıza, ay, şirin, şəkər, qızım. Yenə papşının, papşının ki, nə köynəyində düzəldək. Ay, nə gözəl qızdır bu. Mənim bənövşə balam. Gəl, gəl, zaten qıçına. Ay, gəl, gəl. Gəl diyorum atasının gözəl. Bənövşə, nə oldu sana? Bənövşə, nə oldu sana? Sen bunu niye yapamadın Bənövşə?